Ballar, hər birinizi hoş gördük. Bugün əlimənsi üçün sinif riyazat iş dəftərindən təqvim məsələlərinə aid izahlar verəcəm. Birinci tapışırımıza deyir ki, aşağıdakı şərtlərə görə Venn diagramını tamamlayın. Hansı ayın adı verilən şərtin heç birinə uyğun gəlmir? Bizə iki dənə Venn diagramda iki dənə dairə çəkilib. Birinə deyir ki, R hərfi olan aylar, digərində Y hərfi olan aylar. Ortada toquşan yer isə həm Y, həm də R hərfi olan ayları istəyir. Gəlin, bilirik ki, bir ilimizdə 12 ay var. Birinci ayımız yanvardır. Qeyd edək yanvarı. Yanvar. Yanvarda R hərfi olduğu üçün R tərəfinə yazacağım. Fevral ayına baxaq. Fevralda R, sadəcə R hərfi var. Fevral. Mart, martda R-dır. Aprel, apreldə də ancaq R-dır. May, mayda sadəcə Y hərfi var. Daha sonra iyun, iyunda sadəcə Y var. Sonra gəlir iyul, iyulda da sadəcə Y var. Növbəti ayımız avqust. Avqustda nə R hərfi var, nə Y hərfi var. Ona görə heç birinə uyğun gəlmir. Sonra sentyabr ayı gəlir. Sentyabr ayında həm sentyabr Y var, həm də R var. Sonra oktyabrda da eyni qaydada həm R var, həm Y var. Ona görə ortaya yazırıq. Noyabr. Noyabrda da həm Y, həm R olduğu üçün ortaya yazılır. Dekabr. Dekabrda sadəcə R var. Bu da getdi. Ancaq R hərfi olan tərəfə bu şəkildə yazıb doldurursunuz. Növbətisinə baxaq. Neçə gündür? Yanvarın 15-dən martın 15-inə qədər. Yanvarın 15-nə, yanvar ayının tamam olmasına, bitməsinə, bilir ki, yanvar ayı 31 gündəndir. 15 gün artıq keçib, 16 günü qalıbdır. Sonra fevral ayı gəlir. Fevral ayı 28 və yaxud da 29 gündən ibarət olur. Biz hələ ki, bunu 28 bizə konkret olaraq hansısa il verməyib, 28 götürürük. Martın 15-nə qədər deyil, 15 gündə buradan gəlirik. Cavab eləyir 59. Mən buna 59 yazıram. Lakin, ola bilsin ki, fevral ayı 29-dan olarsa, hər ehtimala 60-da yazıram ki, yəni iki cür versiya var. Çünki ortada yanvardan sonra fevral ayı gəlir. Aprel 22-sindən iyulun 13-ünə dək. Aprel ayı biz bilirik ki, 30 gündən ibarətdir. 22 günü keçib artıq, geriyə qalır bizə 8 günü. Aprel ayından sonra may ayı gəlir. May ayında neçə gün var? 31 gün var. İyun ayından da 13 gün var. Bunları toplayıram. 39. 39-un üstünə də 13 gələndə 52 gün edir. Mayın 28-dən avqustun 30-una dək. Deməli, mayın 28-i, may 31 gündən ibarətdir. Mayın 28 gün keçib, deməli geriyə qalır 3 günü. Sonra gəlir iyun ayı. İyun ayında neçə gün olur? 30 gün olur. İyul ayı 31 gün olur. Avqustun 30-una dəkdir. 30 gündə buradan götürürük. Bunlar elədir. 91, 91, 93, 94 gün. Daha sonra dekabrın 12-sindən fevralın 20-sinə dək. Deməli, dekabr ayı 31 gündən də 12 gündən keçibdir. 12-sindən artıq geriyə qalır 19 gün. Yanvar gəlir. Yanvar ayı 31 gün, fevraldan da 20 gün. Toplasam 50-50 üstədə 20 edər 70. Mayın 18-də Bakı şəhərindəki Heydər Əliyev adına idman konsert kompleksində
21-ci əsr robotlar adlı sərginin açılışı oldu. Sərgini 20 gün ərzində fəaliyyət göstərdi. Sərginin bağlanma tarixini müəyyən edin. Deməli, mayın 18-də açılış olubdu. Bu 20 gündə fəaliyyət göstərib. Mayın 18-dən tamam olması üçün ayın 31-nə neçə gün keçməlidir? 31-nə kimi oradan qalır bizim, deməli 13 günümüz qalır. Deməli bunun üstünə 13 gəlsəm eləcə mayın 31-i. Məndə də 20 gün olmalıdır. 13 burdan, 7 də burdan. Deməli iyul ayının 7-si. 7-si günü bağlanacaq. Sadəcə bunu bilmək üçün may ayını 18 gündən 31 günə tamamlayın. Hansı ki 20-dən həmin 13 günü çıxanda gəlir 7 gün qalır. Deməli iyunun 7-si artıq bağlanmış olacaq. Kəmangilin ailəsi sentyabrın 12-sində Bakıya qayıtdılar. Onlar 20 gün qaxda, 15 gün Gədəbəydə istirahət etmişlər. Kəmangilin ailəsi istirahətə hansı tarixdə getmişdilər? Artıq bura, biz bayaqdan üzərinə gələ-gələ tapırdıq, indi geriyə. Sentyabrın 2-si... Deməli, sentyabrın 2-si bunlar Bakıya qayıdıblar. Birinci, mən bax, bilirəm ki, 20 ilə 15 toplasam, deməli, bunlar 35 gün istirahat ediblər. İndi mən sentyabrın 2-sindən 35 günü çıxmalıyam. Əvvəl bu 2 günü çıxaram. 35-dən 2 günü çıxaram. Niyə görə? Çünki sentyabrdan 2 gün gedib geriyə qalır 33 gün. Avqust. Avqust 31 gündən ibarətdir, düzdürmü? Avqust 31 gündən ibarətdirsə, geriyə mənim 33 günüm qalmışdı. Həmin 33-dən də 31-i çıxsam, geriyə qalır 2 gün. 2 gündə hansı ki iyulun 31-dən də axı, ondan sonra da gələcək iyul. İyulda 31-dən idi. Ayları göstərim. İyulda 31-dən idi. 31-dən həmin o 2 günü çıxsam, eləcə 29. Deməli, iyulun 29-u bunlar istirahətə gediblər. Çıxa-çıxa getdim. Etap-etap çıxdım. Birinci sentyabrın 2 günü çıxdım. Sonra avqust 31-dən idi. Həmin 31 günü çıxdım. Daha sonra... Artıq mənim geriyə qalırdı 2 günüm. Həmin 2 gündə iyulda 31-dən olduğu üçün 31-dən 2 çıxdım. Tapmış oldum. Bugünlük bu qədər hələli.